Gürcüstanda rəsmi adı Sofi yerlilərin isə Zob adlandırdığı bu kənddə ermənilər və azərbaycanlılar bir yerdə yaşayır. 30 ildən çox çəkən Qarabağ münaqişəsi onları bir-birinə düşmən edə bilməyib. Bütün kanallara da göstərin. Bu iki təndirçi qadın kimi. Bizim işimiz yoxdur dalaşmaqdan. Gülə-gülə söyləyirik, qonşuyuq bir-birimizə, hörmət edirik. Bizdə bölünməsi bir haqqı hesabı yoxdur ki, biz onlarla dalaşaq. Məncə heç orada da yoxdur. Orada da salamlar onları yasanırlar, o xalqın da günahı yoxdur. Nə onların, nə bizimkilərin. 86 yaşlı Eteri 50 il əvvəl Ermənistandan Sofi kəndinə köçüb. Soyadını söyləməkdən çəkinsə də bazarlığı müddətində suallarımızı cavabsız qoymur. O mağazaya həftəlik ərzaq bazarlığı üçün gəlib. Eteri bazarlığını yekunlaşdırır, evinə yol alır. 86 yaşlı qadın danışır ki, dostlarının çoxu azərbaycanlılardır. Bu kənddə qorxmadan yaşayır. Evindən çıxanda qapısını belə kilitləmir. Qoy xalq qansın, kirmiş dursalar. İstər böyük kişilər, böyüklər, istər belə bizi kimi rabotçiyadan, bir-birini qansalar da nə var? Nə var? Gürcüstanın Marnelu şəhərinə aid olan Sofi kəndində məktəblilərə gürcü dili ilə yanaşı ana dillər də tədris olunur. Sakinlərin əksəriyyəti hər üç dili bilir. Yalnız adları tələffüz etdikdə hansı millətdən olduqlarını fərqləndirmək olur. Kənddə tək-tük qarışıq ailə var. Əksəriyyət öz millətindən olanla ailə qurmağa üstünlük verir. Söhbətləşdiyimiz sakinlərdən neytral ölkədə yaşadıqları üçün mehriban olduqlarını söyləyənlər də var. Ümumiyyətlə müsahibə verməkdən çəkinənlər də. Töyğə hav deyir. Hav deyib. Bacara, dunara. Sonay Badovanın valideynləri də əslən Yerivandan olub. 1980-ci illərdə Azərbaycan-Ermənistan münasibətləri gərginləşəndə oradan Gürcüstana köçməyə məcbur olublar. O düşünür ki, bir millət tamamilə pis ola bilməz. Hər yerin yaxşısı da, pisi də var. Onlar deyir, Azərbaycan günahkardır, Azərbaycan da deyir, ermənilər günahkardır. İndi gəlsən bunları seç, bir-birindən arala. Ay, bala, xalqın balaları yazıq olur, kızım. Yazıqdırlar, yazıqdırlar, ay ana. 2020-ci ildə 44 günlük Qarabağ savaşında rəsmi rəqəmlərə görə hər iki tərəfdən 7000-ə yaxın hərbi qulluqçu həlak olub. Savaşdan sonra Azərbaycan Qarabağın bir hissəsi və ətraf 7 rayona nəzarəti bərpa edib. Bu ilin sentyabrından Xankəndidə hökumətin antiterror adlandırdığı hərbi əməliyyatlar keçirildikdən sonra Azərbaycan Qarabağa tam nəzarət edir. Bundan sonra Qarabağın erməni əhalisinin Ermənistana köçü başlayıb. Yerevan bunu etnik təmizləmə kimi qiymətləndirib. Prezident İlham Əliyev çıxışlarında dəfələrlə hökumətin reinteqrasiyaya hazır olduğunu deyib. Ancaq ermənilərin kütləvi olaraq Azərbaycanda yaşamaqla bağlı müraciəti hələ ki yoxdur. Yəni, onsuz da yaşayırıq bir yerdə. Ondan başqa, indi bunları bir yerdə böyümüşük deyin. Var onların millətçiləri, onları hərvət ki, nifrət edir. Millələri var ki, oradan da ki, məsələn, dolanmaq olar, onlara yaşamaq olar. Ustalar var da, işimizi görürlər. Onların hamısı ayaqqab dikandı, baş qırxandı. Məcburi gedib onlardan ünsiyyət yaradırıq. Heç bir ailə da istəməz öz uşağı getsin ya daviya ya da bir şey. Heç kim də gedə istəməz elə şey. Bu xalqda deyil, bu böyüklərdədir. Bu torpağı kim aparıb ki, kim də aparacaq? Bu ilin dekabrın 7-sində rəsmi Bakı və Yerevan ilk dəfə olaraq birgə bəyanat yayıblar. Hökumətlər bir-birinin ərazisində saxladıqları hərbi qulluqçularının azad edilməsi üçün razılığa gəliblər. Tərəflər yaxın gələcəkdə əlavə etimad quruculuğu üçün müzakirələri davam etdirəcəklərini bildiriblər. Gürcüstanda yaşayan azərbaycanlı və ermənilər sülhün mümkünlüyünə inandıqlarını deyirlər. Amma bir şərtlə, böyüklər razılaşsa. Yox idi mi Qarabağda olanlar erməni, Azərbaycan, öylənənlər də var idi. Yox idi mi elə bir şey? Burada onu kim? Bu həmən şey.